Seyhun İsmailovun xatirələrlə zəngin bağ evi. Maestronun dəniz sevdası. Bu qum dəniz qumudur. Mənə dəniz verin, o tənha qalır. Ceyhun bəyin yatdığı milçəkdən ilk dəfə evdəkilərə salamda. Burada gecə ilbizlər, itlər, toyuq, cücə, quşlar, hamısının səsini eşidirsən burada. Təbiətin sevgisinə qovuşduğu baharı bu məkanda hiss edəcəyik. Quşlar, quşlar, nə gözəl oxuyur, bəh, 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 nə gözəl oxuyur. Xəzər TV-də qaçırmayın.